Salam, Real İntervyu efirdədir. Qarabağ irsinin qorunub saxlandığı Qarabağ muzeylərindən danışacağıq və o torpaqlarımızın işğaldan azad edildiyi bir vaxtda irsimizin hansı vəziyyətdə olması, ümumiyyətlə Qarabağ muzeylərinin vəziyyəti barədə məlumat almaq çox düzgün olardı və buna görə də studiyamızda Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Muzey İşi və Mədəni Sərvətlərin Nəzarəti Şöbəsinin müdiri vəzifəsini icra edən Nərgiz Abdullayevanı dəvət eləmişik və Nərgiz xanımla biz məhz bu məsələ ətrafında, ümumiyyətlə bu məsələ ilə bağlı təfərrüatı öyrənəcəyik. Nərgiz xanım, hər vaxtınız xeyir. Salam, xoş gördük. Nərgiz xanım, qeyd etdiyimiz kimi işğaldan azad edilmiş ərazilərdə muzeylərimizin fəaliyyəti çox vacib məsələlərdən biridir. Biz bilirik ki, müxtəlif vaxtlarda muzeylərimizdə talançılıq olub, bizim eksponatlarımız xarici ölkələrə daşınıb, buna əlbəttə toxunacağıq. Amma ilkin nəticələrdə muzeylərin fəaliyyəti, muzeylərin vəziyyəti necədir həmin ərazilərdə? Təşəkkür edirəm. Mən ilk növbədə Real TV-ya və sizə təşəkkürümü bildirmək istəyirdim ki, bu günləri məni verilişinizə dəvət etmişsiniz. Ümumiyyətlə, məlumat vermək istərdim. Qarabağ ərazisində Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin tabiliyində 22 muzey fəaliyyət göstərib və göstərəcək. Ümumiyyətlə, ümumi sayı desək, 30-dan çox muzey fəaliyyət göstərib orada. İşğaldan sonra bəzi muzeylər öz eksponatlarını xilas edə bilmişdir və Bakı şəhərinə gətirə bilmişdir. Amma bəziləri işğal nəticəsində qərat edilmişdir, dağıdılmışdır. Bizdə bütün bu statistika var və hazırda bilirsiniz ki, inzibati idarə etmə komendaturaları yaradılmışdır və bəli, və biz çox şadıq ki, Mədəniyyət Nazirliyi qeyd edilən komendatura qrupuna daxildir və bizim nümayəndələr tərəfindən hazırda 5 bölgədə bu monitorinq keçirilir. Onlar tərəfindən müvafiq məlumatlar artıq toplanılıbdır və hesabatlar təqdim olunubdur. Çox təəssüflər olsun ki, ümumiyyətlə bu monitorinq nəticəsində bu 5 region üzrə 8 muzey məlum olmuşdur, lakin hamısı dağıdılmışdır. Bu bərpası üzərində, bu muzeylərin bərpası üzərində bizdə indi hazırda layihələr hazırlanır. Qeyd etmək istərdim ki, əsasən bu muzeylər bərpa olunacaq xilas olunmuş eksponatlar əsasında. Bilirsiniz, ən öndə gedən muzeylərdən biri Cəbrayıl Tarixdəyaşınaslıq Muzeyi olub ki, 90-cı illərdə 16 mindən çox eksponatı xilas edə bilmiş. Bu muzeylərin sırasında eyni zamanda Uzeyir Həcibəylinin Şuşadakı ev muzeyini qeyd etmək istərdim. Hazırda o xilas olunmuş eksponatlar Bakı şəhərində fəaliyyət göstərən Uzeyir bəyin ev muzeyində nümayiş olunur. Biz onları da geri qaytaracaq. Üzeyir bəyin də Şuşadakı evini bərpa edəcək. Çox maraqlı bir faktor ki, bu il həmin o Cəbrayıl Tarixdəyaşınaslıq Muzeyinin 40 illik yubileyi qeyd olunur və məhz bu yubiley çərçivəsində Cəbrayıl rayonu işğaldan azad olmuşdur. Bu bir hədiyə oldu muzeyə. Çünki həm bu muzey ilk sıralarda gedən muzeydir ki, xilas eləmişdir eksponatlarını və belə bir hal oldu ki, bu muzey üçün belə bir hədiyə oldu ki, onlar inşallah gələn yubileylərini Cəbrayılda keçirəcəklər. Belə, yəni ümumi demək istəyirəm ki, bu istiqamətdə bizdə işlər aparılır. Biz monitorinqin nəticələrini gözləyirik əsasən. İlkin nəticələr amma qeyd olundu ki, var. Bəli, 5 region üzrə var. Çünki komendaturalar orada yaradılıb. Orada 8 muzey olmuşdur.
Amma lakin onların yerləri müəyyən edilmişdir. Özləri çox təəssüf ki, dağıdılmışdır. Həmin o muzeylərin Bakıya köçürülən, müvəqqəti Bakıya köçürülmüş bu 27 il ərzində fəaliyyət göstərən muzeylər hansılardır əsasən, Nərgiz xanım? Əsasən fəaliyyətini qismən bərpa edən muzeylər var. Hansılar ki, dediyim kimi, eksponatlarını geri qaytara bilmişdir. Ümumiyyətlə, bizim Nazirliyin reyestrində daima bütün muzeylər fəaliyyət göstərib, yəni binası olmasa da, işğal altında qalsa da onların fəaliyyəti dayandırılmayıb. Biz hər il onları bir araya toplayırdıq bütün bu muzeyləri. Onların sərgilərini təşkil edirdik, onların rəhbərləri ilə görüş keçirdirdik. Daima diqqət altında olublar və indi hazırda deməli əsasən bu sərgilər əsasən geri qaytarılmış eksponatlar əsasında təşkil olunurdu. Aha. Və tamaşaçılara Bakı şəhərində təqdim olunurdu. Aha. Amma hələlik hələ belə deyək ki, sizin tərəfinizdən bax mövcud şəraitdə hansı qeydiyyat işləri aparılır? Yəni artıq o yerinə qayıdışa, həmin o torpaqlara qayıdışa, orada fəaliyyət göstərməyə ilkin hazırlıq işləri görülür. Yəni, gəldim ki, o ilkin hazırlıq işləri haqqında istərdik tamaşaçılarımıza məlumat verəsiniz. Hazırda hansı işlər aparılır? Hazırda bütün bu muzeylərin fondları, hansılar ki, geri qaytarıla bilibdir, onlar siyahlaşdırılıbdır xüsusi formaya uyğun olaraq. Qarabağ ərazisində fəaliyyət göstərən muzeylərin, binaların, onların planları, onların fotoşəkilləri, arxiv materiallar toplanılır hazırdakı. Hansıların üzərində biz iş aparacağıq. Eyni zamanda biz bizim mimarlıq universiteti ilə də sıx əməkdaşlıq edirik. Onlarla birlikdə o binaların proyektlərini yenidən işləməyə çalışırıq. Yəni bu əsaslarla biz bu muzeyləri orada bərpa edəcəyik. Yəni ilkin işlər hələlik bunlardır. Bəli. Aha. Nərgiz xanım, ümumiyyətlə Azərbaycan muzeylərinə məxsus olan eksponatların xarici ölkə muzeylərinə qanunsuz olaraq aparılması, yəni talançılıq faktları da təbii ki var. Hansı faktlar ortaya çıxarılıb? Söhbət təkcə bugündən getmir, son 27 ildən gedir. Nələr qaytarılıb, nələr tutaq ki sanksiyalaşdırılıb, hansı eksponatların harada olduqlarını təxminən bilirsiniz? Bəli. Var mı belə məlumatlar? Bəli, əlbəttə ki var. Bizim Azərbaycana məxsus eksponatlar xarici ölkələrə daşınmışdır, satışa çıxarılmışdır. Bunlar hamısı UNESCO-nun bütün təlimatlarına, Haqa Konvensiyasının 70-ci, 54-cü il konvensiyalarına tamamilə zid bir şeydir. Biz mütəmadi olaraq bununla bağlı müraciətlər eləmişik. Əsasən bu məsələ ABŞ-da, Fransada mövcuddur. Bəli, Fransada da var, amma biz çalışırıq onları nəzarət eləyək və auksionlara çıxarılan eksponatları biz Azərbaycana, ölkəmizə qaytarırıq. Var belə konkret faktlar? Bəli, bəli, var. 2018-ci ildə biz Qarabağ xalçalarını, Naxçıvan xalçalarını geri qaytara bilmişdik. Aha. Burada Heydər Əliyev fondunun böyük dəstəyi olmuşdur. Biz bu eksponatları qaytararaq Azərbaycan Milli Xalça Muzeyinə təhvil vermişdik. Hazırda belə bir məlumat vermək istərdim ki, çox xoş məlumatdır ki, Mədəniyyət Nazirliyi tərəfindən demək olar ki, bu ay biz şəxsi kolleksiyada olan İtaliyanın Sartirana adlı bir yarmarkası var və bizə məlumat daxil oldu ki, orada Azərbaycan xalçaları satışa çıxarılıbdır və bunlardan ikisi Qarabağ xalçasıdır, biri isə Quba xalçasıdır. Biz onları geri qaytarırıq, indi bu proses davam edir. Biz artıq onu demək olar ki, belə deyim, almışıq həmin o şəxsi kolleksionerdən və indi hazırda o Azərbaycan
Azərbaycana gətirilmək üzrədir. Biz onları da bizim aparıcı muzeylərə təhvil verəcəyik. Artıq onlar orada nümayiş olunacaqlar. Muzeylərimizin Azərbaycanda, öz vətənimizdə nümayiş olunacaq. Eyni zamanda biz bu istiqamətdə muzeylərlə də işləyirik. Bilirsiniz ki, Azərbaycan mədəniyyət nümunələri eyni zamanda tək satışda, auksionlarda deyil, muzeylərin fonlarına daxildir, dünya muzeylərinin fonlarına. Bunlardan mən Victoria və Albert, Londonun Victoria və Albert muzeyini demək istərdim, Fransanın ən iri, dünyanın ən iri muzeyi olan Louvre muzeyini qeyd etmək istərdim. Biz onlarla da sıx əməkdaşlıq edirik. Bu muzeylərdə əməkdaşlıq çərçivəsində attribusiya işləri aparılır, kitablar nəşr olunur. Biz Londonun məşhur Halı Publications redaksiyası ilə birlikdə işləmişik 2017-ci ildə və onlar tərəfindən və bizim ekspertlər tərəfindən bir kitab işlənilmişdir. Azərbaycanın tikmələri Stars of Kafkasus adlı bir kitabdır. Biz onu nəşr eləmişik və orada nümayiş olunan, təqdim olunan bütün eksponatlar Azərbaycan adı altında attribusiya olunubdur və muzeylərin özlərində də harada ki bunlar saxlanılır. Azərbaycan altında, adı altında qeyd olunur. Bu, hesab edirəm ki, böyük nailiyyətdir. Eyni zamanda biz hazırda Sankt-Peterburqun Ermitaj Muzeyi ilə sıx əməkdaşlıq edirik və bu il Sankt-Peterburq forumu çərçivəsində Azərbaycanın daimi ekspozisiyası orada açılmalı idi. Fikir verin, daimi ekspozisiya, yəni müvəqqəti deyil. Bu da çox böyük bir nailiyyətdir. Bəli, çünki neçə illərdir ki, bir çox ölkələrin orada ekspozisiyası var idi Azərbaycandan başqa, lakin biz bu illəri onlarla sıx əməkdaşlıq edərkən biz buna nail ola bildik və Ermitajda da Azərbaycana məxsus xeyli eksponatlar nümayiş olunur. Biz indi onlar üzərində işləyirik. Hazırda zal orada ayrılıbdır. Bədii tərtibat işləri aparılır Ermitaj tərəfindən. Eksponatlar seçilibdir və orada da Azərbaycanın mədəniyyət nümunələri, xalçaları, saxsı qablar, keramika hamısı orada nümayiş olunacaqdır. Nərgiz xanım, orada nümayiş olunacaq həmin o eksponatların arasında, bax bu Qarabağ muzeylərinin belə eksponatları da olacaq mı? Yəni bir növ bu təbliğatın bir davamı üçün? Muzeylərdə həmin o Ermitajda Qarabağ muzeylərindən daşınmış eksponatlar yoxdur. Həmin muzeylərdə yoxdur? Xeyr, yoxdur. Onlar adətən, çox üzr istəyirəm, onlar adətən satışa və auksionlara çıxarılır. Daha çox satışa auksionlara çıxarılır. Biz inanırıq ki, bu məsələnin də qarşısı mütəmadi olaraq alınacaq, demək ki, Azərbaycan müvafiq qurumları, Mədəniyyət Nazirliyi və digər qurumlar tərəfindən. Nərgiz xanım, ümumiyyətlə gəlin muzeylərlə bağlı mövzumuzu davam etdirək, amma ümumilikdə Azərbaycan muzeylərlə bağlı və ümumilikdə Mədəniyyət Nazirliyinin bildiyiniz kimi müəyyən mədəniyyət sahəsində dəyişikliklər artıq elan edilibdir, müəyyən islahatlar aparılacaq. Muzeylərə bu necə təsir göstərəcək bu islahatlar? Yəni, bu islahatlar muzeylərin daha da təkmilləşdirilməsi, beynəlxalq müasir standartlara uyğunlaşdırılması baxımından hansı töhfələrini verəcək? Ümumiyyətlə, bu islahatlarda muzeylərin yeri necədir? Siz düz qeyd etdiniz ki, indi hazırda Mədəniyyət Nazirliyinin strukturunda müvafiq dəyişikliklər aparılır. Yeni mədəniyyət strategiyasının üzərində işlər aparılır və sözsüz ki, muzeylərə orada ayrıca olaraq bir bölüm olacaq və biz bu istiqamətdə işləyirik. Hazırda Nazirlik tərəfindən muzeylərin strateji yol xəritəsi hazırlanmışdır. Onun ilkin layihəsi və bu layihədə bütün bəndlər normativ hüququ bazadan başlayaraq beynəlxalq təcrübəyə qədər, burada mən sıralamaq istərdim, qeyd etmək istərdim muzeylərin ekspozisiyalarının təkmilləşdirilməsi, muzeylərin optimallaşdırılması, təbliğatı, muzeylərdə təhsil, muzeylərdə kadrlarının, muzey kadrlarının təhsilinin təkmilləşdirilməsi və digər məsələlər öz yerini tutmuşdur. Və bu istiqamətdə işlər aparılır. Siz bilirsiniz ki, bizim Respublikada çox zəngin fonda malik olan muzeylər fəaliyyət göstərir. Bunların sırasında iki muzey, Nazirliyin tabiliyində olan muzeylər milli statusa malikdir. Bu, Azərbaycan Milli İncəsənət Muzeyidir, Azərbaycan Milli Xalça Muzeyidir və
digər bizim muzeylərimiz və biz bu istiqamətdə indi işləri davam etdiririk. Aha. Bəs hansı layihələr həyata keçirilir, stimullaşdırıcı yaxud belə deyək, ümumiyyətlə muzey işinin təkmilləşdirilməsi ilə bağlı, muzeylərin təbliğatı ilə bağlı varmı yenə hazırda? Ümumiyyətlə belə bir məlumat vermək istərdim ki, artıq bir ildir ki, demək olar ki, biz Museum AS internet səhifəsini yaratdıq. Burada Respublikada fəaliyyət göstərən tək Mədəniyyət Nazirliyi deyil, ümumiyyətlə bütün Respublika üzrə fəaliyyət göstərən muzeylər haqqında 3 dildə məlumatlar təqdim olunur. Bu internet səhifəsinin həm Facebookda, həm Instagramda öz səhifəsi var, mütəmadi olaraq yenilənir. Hazırda layihələrimiz Qarabağa həsr olunmuşdur. İndi hazırda biz bu bizim böyük qələbəmiz çərçivəsində biz yeni bir layihəyə start verdik. Maraqlıdır, bunu bölüşdürsün. Bəli, Qarabağın nadir muzey inciləri layihəsidir. Aha. Və biz hər gün tək Qarabağ muzeylərində olan deyil, hətta ümumiyyətlə bilirsiniz Qarabağa, Qarabağ bölgəsinə ait eksponatlar bizim Bakı şəhərində də fəaliyyət göstərən, digər rayonlarda da fəaliyyət göstərən muzeylərin fondlarında var və biz onların hamısını toplayıb hər gün bir eksponat, bir video çax nümayiş edirik və bilirsiniz, çox maraqlı eksponatlar var. Bunların çərçivəsində sırasında mən qeyd etmək istərdim ki, bizim Cəfər Cabbarlı adına Dövlət Teatr Muzeyində Xurşid Banu Natavanın özünün çəkdiyi rəsim mövcuddur. 3 ədəddir. Yəni, bu çox tarixi bir eksponatdır və biz onu da nümayiş edirik. Artıq olunub, yoxsa olacaq o çarx? Çarx deyil, fotosudur. Həmin o eksponatın fotosudur. Bəli, artıq nümayiş olunubdur. Gündəlik biz onu yenilirik. Və 19-cu əsrə aid bir eksponatdır. Eyni zamanda Mir Mövsüm Nəvabın əl yazması bizim fondlarda var və biz onu da nümayiş edirik. Yəni, müxtəlif maraqlı eksponatlar var. Bəli, biz çalışırıq onu müxtəlif dillərdə nümayiş edək ki, bütün cəmiyyət sosial şəbəkələrdə bu məlumatları əldə edə bilsinlər. Nərgiz xanım, təşəkkür edirik. Studiyamıza gəldiyinizə görə və bu maraqlı məlumatları bölüşdüyünüzə görə mən düşünürəm və inanıram ki, məhz muzey işinin təşkili bu qeyd etdiyiniz yeni islahatlarda da və bu yeni layihələrdə də bir qədər də daha çox, belə deyək, öz əhatəsini tapacaq bizim tamaşaçılar arasında. Və sonda bir sual istəyərdik verək. Ümumiyyətlə, indi pandemiya dövründə muzeylərin əksəriyyəti bağlı qaldı və bu necə təsir elədi tamaşaçı sayına sonradan? Pandemiya dövründə muzeylərin işi sözsüz ki, çətinləşdi bütün dünyada. Bilirsiniz ki, muzeylər tamaşaçısız, onların işi çox çətinləşir. Ona görə biz bütün işi muzeylər onlayn rejimda həyata keçirilirlər. Burada virtual sərgilər təşkil olunur, virtual leksiyalar təşkil olunur. Yəni, hansılar ki... Fəallıq var mı? Bəli, var. Bütün tədbirlərimiz hansılar ki, muzeylər ilərdə keçirilirdi, hamısı keçirilibdir onlayn şəkildə. Hazırda da davam etdirilir. Bilirsiniz, indi muzeylər açıqdır. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən artıq bir neçə aydır ki, muzeylər açıqdır. Sadəcə ciddi bu pandemiya təlimatına uyğun olaraq biz orada tamaşaçıları qəbul edirik. 10 nəfərdən artıq tamaşaçı olmaz və s. hamı maskada. Ümumiyyətlə, mütəmadi olaraq hər həftə bizdə 6 bazar günləri biz iş günü deyil muzeylərdə. Çünki biz dezinfeksiya işləri aparırıq orada. Belə, yəni ki, koronavirus rejimına uyğun olaraq biz bu işi davam etdiririk. Nərgiz xanım, bir daha təşəkkür edirik sizəmizə gəldiyinizə görə. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Real intervyunun qonağı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Muzey İşi və Mədəni Sərvətlərin Nəzarəti Şöbəsinin müdiri vəzifəsini müvəqqəti icra edən Nərgiz Abdullayeva idi. Salamat qalın, Qarabağ Azərbaycandır.